Ola bilər ki, sizin üçün bu günün əhəmiyyəti tamam başqa bir şeylərdədir. Bizim üçün bu axşamın əhəmiyyəti bu axşamı sizə əhəmiyyətli etməkdədir. Mayın final oyunu Brain Ring-də. Salam hamıya. Efirdə, ASTV efirində Brain Ring və Mayın final oyunudur. Bizimlə olduğuna və verdiyi dəstəyə görə Heydər Əliyev fonduna, Azərbaycan Respublikası Təhsil Nazirliyinə, Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildiririk. Bizim oyunlar Sərhədçi İdman Olimpiya Mərkəzində keçirilir və buranın əməkdaşlarına da böyük təşəkkürümüz var. Baş sponsorumuz Nar Mobile şirkətidir. Verilişin maliyyə sponsoru isə Kapital Bank'dır. Bizim müstəqil hakimlərimiz, baş sponsorumuz olan Nar Mobile şirkətinin İctimaiyyətlə Əlaqələr və Korporativ Ünsiyyət Vasitələri Şöbəsinin rəhbəri Nigar Arpadarayı, xoş gəlmişsiniz. Və Kapital Bank'ın rəqəmsal marketing şöbəsinin rəisi Rəşid Salihovdur, xoş gəlmişsiniz. DJ pultu arxasında təkrar olmaz DJ Maksimi salamlayaq. Gözəl xanımlardan ibarət dəstək qrupumuz Flash qrupu, alqışlarınız. Və proqramın aparıcısı baş hakimi mən DJ Fatih. Mən xüsusi salamlarımı Kapital Bank komandasına çatdırıram. Onlar aprel ayının çempionlarıdırlar və bugün biz mayın çempionunu müəyyən ediriksə, ayın çempionu isə xatırladım ki, Azərbaycan İntellektual Klublar Assosiasiyasının kubok uğrunda mübarizə aparmaq hüququ qazanır və bundan başqa təhsil və elmi bilikləri hər zaman təşviq edən NAR qaliblərə bir illik yüksək sürətli limitsiz internetlə NAR Wingle-ları hədiyə edəcək. Eləcə də proqramın maliyyə sponsoru Kapital Bank bu kubokun sahibinə 3000 manatlıq plastik kart hədiyə edəcək. Bu pul komanda üzvləri arasında bölünəcək. Və bugünkü oyunun 4 iştirakçısı məlumdur. Bu Norm Cement, Mega Sığorta, İçəri Şəhər komandası və bir də sonuncu seçim oyununun qalibi olmuş Göyçay komandasıdır. Birinci növbədə Göyçay komandasını, birinci seçim döyüşünü keçirmək üçün mən qırmızı masa arxasına dəvət edirəm. Səyyad xanım Hüseynzadəm, Samit Hacıyev, Mahmud Hüseynov, Cəlal Səfərli, Rauf Hacımuradov və komandanın kapitanı, onu finala çıxarmış kapitan Cavidan Hacıyev qırmızı masa arxasında yer alırlar. Onları keçən həftə yaxşı yadınızda saxladınız yəqin ki, mahnı belə oxudular bizim üçün. Bu həftə isə əsas nəğmə burada yazılacaq və gəlin görək onlar kimə qarşı oynamaq istəyirlər. Əslində, 3 komanda var. Mega Sığorta komandası, Norm Cement və İçəri Şəhər komandası. Amma mənim təklifim Göyçay özünə kubok sahibi olmuş komandalar arasında seçim etsin. Bu İçəri Şəhər komandası da ola bilər, Norm Cement də. Kimlə ilk döyüşü keçirmək istəyirsiniz? Komanda İçəri Şəhər seçir. İçəri Şəhər komandası yaşıl masa arxasına gəlir. Ənvər Zeynalzadə, Elnur Qasımzadə, Cavid Bədəlbəyli, Tural Sultanov, Talih Əhmədov və komandanın kapitanı Ruslan Mirzəliyev gördüyünüz kimi öz yerlərini yaşıl masa arxasında alırlar. Komanda Brain Ring yarışmasının 4-cü mövsüm qalibidir və mən ümid edirəm ki, bu mövsümdə də o uğur onların tərəfində olacaq. Diqqət! Hesab 0-0 Göyçay İçəri Şəhərə qarşı. Rus akademiki Nikolay Piragov nəyi travmatik epidemiya adlandırmışdı? Vaxt. Yaşıl masa, buyurun. Cavid Bədəlbəyli. Eşərəm, Cavid. Qışda yağan qarı, buzu, yəni buzun qarının üstündə sürüşürlər, yıxılırlar, travmalar alırlar. Bu da travmatik epidemiyadır. Əsuslar olsun ki, belə deyil, 14 saniyə Göyçay üçün. Rus akademiki Nikolay Piragov nəyi travmatik epidemiya adlandırmışdı? Əslində, Rusiya olduğu üçün spesifik orada alkoqol zəhərlənmədi, olsun alkoqol zəhərlənməni. Gəlin növbəti döyüşün iştirakçıları bu suala cavab verməyə cəhd etsinlər. Bu sual isə 2 xal dəyərində. Jürgen Klinsmann İngiliz klubu Tottenham-də elə yaxşı oynayırdı ki, yerli müəllimlərdən təşəkkür də almışdı. Bəs bu müəllimlər nə öyrədirdilər? Vaxt. İçəri Şəhər komandası. Səhv eləmirəmsə, Jürgen Klinsmann alman idi və alman dili müəllimləri ola bilər. Alman dili öyrədirdilər müəllimlər.
alman dilini öyrədirdilər müəllimlər. Klinsman almandır və yerli uşaqların alman dilinə marağını artırmışdır. Növbəti sual bir xal dəyərində yenə. Diqqət. Göyçay komandası. Məlumdur ki, bu stolüstü lampanın adı Luxo Junior, yəni gənc Luxodur. Məşhur şirkətin loqotipində Luxo Junior hansı hərfi əvəz edir? Vaxt. İçəri şəhəri, işidirəm. Ənvər Zeynalzadə. Bu, ingilisində I hərfidir. İngilisində I hərfidir. Hansı şirkətin loqotipində? Pixar. Bəli, Pixar şirkətin loqotipində Luxo Junior I hərfini əvəz edir. Stolüstü lampa elə bu hərfə bənzir. 3-0. İçəri şəhər komandası hesabda irəli keçib. Ruslan rəqib hər dəfə adətən uzan komanda ilə danışır. Bu dəfə döyüşdə hesabda irəli olan komanda ilə danışmaq istəyir. Rəqibiniz çətin, güclü rəqibdir yoxsa necə? Məncə müəyyən qədər güclüdür. Keçən oyun göstərdi ki, həqiqətən də güclü komandadır. Amma bu döyüşdə kim qalib gələcək? Ümid edirəm ki, biz. Diqqət, bir xallı sual. Cavidan. Bəstəkar Jacques Offenbach hansı musiqi alətini bəstəkarın xilas edici halqası adlandırmışdı? Vaxt. İkinci saniyədə Göyçək buyurun. Özüm cavab verəcəm. Biz buna tarilka deyirdik. Belə vururlar ya. Yox, yox. 18 saniyə rəqibləriniz üçün. Spasetini kru. Hə, ok. Musiqi aləti. Yoxsa bu da aləti. Prosto aləti, alət. Malçəni. O şey var. Trombon var, belə keçirdilər. Belə keçirdilər. O, oxşuyor. Bədəninə dolu gibi. O, trombon. Buyurun, çərçəb. Zəhmət olmasa Elnur Qasımzadə üçün sual təkrarlayardınız. Elnur, bəstəkar Jacques Offenbach hansı musiqi alətini bəstəkarın xilas edici xalqası adlandırmışdı? Mən dəqiq onun adını bilmirəm. Deyəsən trombon deyirlər, o belə, yəni truba kimi formada olur. Bir tərəfi belə musiqiçi adətən deyəsən onu bütün bədəninə geyir. Bəli, bəli, onu demək istəyirəm. Əslində o musiqi alətini bütün bədənə geyinmirlər. Mən bildiyimə görə və yaxınlaşmışdınız, amma bu cavab deyil. Çünki rəqibləriniz də sizə Cavidan məntiqi çox düzgün tutmuşdu. Bu nə isə bir yumru musiqi aləti olmalıdır. Söhbət barabandan gedir. Onun səsi əsərin qüsurlu yerlərində səsküy sala bilir və həm də baraban yumrudur, artıq dediyim kimi. Növbəti sual 2 xal dəyərində və içəri şəhər komandası üçün bu sual həlledici ola bilər. Odur ki, mən müstəqil hakimlərimizdən xahiş edəcəyim, seçim etsinlər. Bu sual. Nigar xanım, seçdiyiniz sual belədir. Bəzən müxtəlif xalqların atalar sözləri üst-üstə düşür. Kambocada belə bir atalar sözü var. Tork, tork, pien, bampong. Bampong sözü kasa, qab kimi tərcümə olunur. Bəs tork sözü necə tərcümə olunur? Vaxt. Samit Hacıyev. Göyçay, eşidirəm. Nə? İki igidin başı ilə bir tarilkada olmaz. Nəsə bir... İki qoç haqqındadır. Bir qazanda qaynamaz. Belə deyirlər, amma bu halda yox. 19 saniyə rəqibləriniz üçün. Sizin də başınız var, bu qazanda qaynamaz. Masadan qalxırsınız. Boş nədən səs çıxmaz? Tək əldən səs çıxmaz. Yox, bu eyni söz iki dəfə təkrarlandı da, ona görə. Ya damadan. Halva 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 Tork, tork, pien, bampong. Tork, tork, pien, bampong. Bampong sözü də bu halda kasa qab deməkdir. Tork sözü nədir? Dama, göl olar. Bəli, bəli, biz belə. Kasa su ilə hətta damcı-damcı da ola bilər. Tork sözü dama-dama göl olar. Atalar sözlərindəki dama sözü kimi iki dəfə təkrar edilir. 5-0 İçəri şəhər komandası qalibdir. Ənvər Zeynalzadə, Elnur Qasımzadə, Cavid Bədəlbəyli, Tural Sultanov, Talih Əhmədov və kapitan Ruslan Mirzəliyev birazdan yenidən ringə qayıdacaqlar. Onlar Mega Sığorta komandası ilə Norm Sement komandaları arasındakı döyüşün qalibi ilə baş-başa gələcəklər. Və məncə vaxtı ki, gəlsinlər. Buyurun, mən istəyərdim ki, Mega Sığorta komandası yaşıl masa arxasında öz yerini alsın. Fikrət Fərhadlı, Teyyub Zülfüqarov, Rövşən Mərənski, Sərdar Hüseynov, Röyal Hüseynov və komandan kapitanı Natiq Salahov ilk necə deyərlər, bugünkü finalda döyüşlərini
çok güçlü bir komandaya karşı Breining yarışmasının ikinci mövsüm galibi Norm Cement'e karşı oynayacaklar. Gelin siz de dostlar. Tural Cəfərov, Murad Namazov, Rüstem Babayev, Elvan Abdullah, Malik Ramazanzade ve Kanan Dankaşan Ferid Rızaev kırmızı masa arkasında yer alırlar. Bir de hatırladıram. Onlarla bircə döyüş geçireceği 5 hala kadar oynayacak. Ve iki komandadan hansı galip gelirse hemen komanda rəqibi İçeri Şehir komandasına karşı iki final döyüşü geçirecek. Dikkat! Hesap 0-0, bir hal oynanılır. Rus akademiki Nikolay Pirogov neyi travmatik epidemiya adlandırmıştı? Vaxt. Mega sığorta komandası. Cevap verir Röyşen Merenski. Röyşen, eşidirəm sizi. Pirogov onunla məşhurdur ki, ilk dəfə müharibədə ambulator amputasiya etmişdi. O, müharibəni belə adlandırırdı. Bəli. Doğrudan da belədir. Epidemiya travmaların çox olması deməkdir. Daha çox travma, yaralanmalar isə məhz müharibədə olur. Düz buyurursunuz. 1-0. Bravo Röyşən. Növbəti sual bir hal dəyərində. Kanada'da ixtisaslaşdırılmış mağazalardan birində düzgün seçim edə bilməyənlərə satıcılar təklif edir ki, onlar bel ilə yer qazdıqlarını təsəvvür etsinlər. Bu alıcılar nə seçirlər? Vaxt. Norm Cement, ikinci saniyədə buyurun. Bu suala Malik Ramazanzadə cavab verəcək. Bəlkə mebel mağazası da ola bilər, çarpayı. Çarpayı. Yox, belə deyil. 18 saniyə rəqibləriniz üçün. Buyurun Natiq. Eşidirəm sizi. Cavab verir Teyyub Zülfüqarov. Teyyub, baxın mənə, bax, təsəvvür edin ki, siz gəlirsiniz və satıcı sizə deyir ki, elə bilin ki, belinə yer qazırsınız da. Nə alma? Uzun şalvar. Hə? Spartini şalvar, idman şalvarı. Bu halda əlimlə niyə hərəkət etməliyəm? Ayaq da istifadə olunur hər halda. Kanadada? Olur. Bəlkə xokkey ağacı? Necə ağlınıza gəlmədi, hə? Növbət sual 2 xal dəyərində və Norm Cement komandasının hesabda irəli keçmək ehtimalı var. Nəyə görə bələdçi itlər məktəbində pişik də saxlayırlar? Vaxt. O, yenə mega sığorta komandası. Kim cavab verir? Natiq. Cavab birinci saniyada. Bu, buna xas bir şeydir. Stoldan durmaq istəmir. Röyşən Mərənski mikrofonu əlimdən paçı alır. Buyurun. O, məktəbdə o itləri örgədirlər ki, yolda pişik görsə dalınca qaçmasın və kör adamı özünlə sürükləməsin. Bəli, belədir, bəli, belədir, bəli, belədir. Mega sığorta komandası 3-0 hesabıyla Norm Cement'i məqlub edir. Bu mövsümün inanılmaz kəşfi, daha bir kəşfi, mega sığorta komandası. Bütün zal onlara azar keşli edir. İnanılmaz, ümid edirəm tamaşaçılarda. Növbəti sual, bir xal dəyərində. Fərid, Saksoniya hökümdarı Avqust kimyagər Johann Friedrich Böttger'i istənilən maddədən qızıl almaq ümidi ilə işə götürdü. Böttger bunu edə bilmədi, amma o elə bir şey icad etdi ki, Avqust varlandı. Johann Friedrich Böttger şərqin hansı sirrini açdı? Vaxt. Yenə mega sığorta komandası. Cavab verir Teyyub Zülfüqarov. Güzgü. Yox. Bu dəfə yanıldız. Komandanız bir nəfər itirir. 19 saniyə qalmış. Sir varsa deməli ya da Damask Kristal. Başqa bir şey var. Başqa nə sirlər bilirik ki, hansını kimya yaradır? Hər kimya yaradır. Farfor edən kimya, farfor edən. Fosfor, ya da fosfor deyə də dəmək poladı. Dəmək poladı məncə. Qırmızı masa. Malik çalışsın. Malik, nə deyirsiniz? Bəlkə də Dəməşq Poladının sirrini açə bilmişdi, ya da ki, yaxınlaşmışdı ona. Yox, Böttger bütün dünyada tanınan Sakson Çininin hazırlanma sirrini açmışdı. Növbəti sual 2 xal dəyərində. 1937-ci ildə Sovet qurultayında Stalinin məruzəsi yazılmış qramofon balı buraxıldı.
birinci valın əvvəlində və ikinci valın yarısından Stalinin nitqi yoxdur. Bəs bu yerdə nə yazılıb? Vaxt. Norm Sement komandası, buyurun. Əlvan Abdullah. Məncə, digər hissədə alqışlar yazılmışdır. Bəli, belə olmuşdur. 3-2. Norm Sement komandası hesab arasında fərqi azaldı. Daha bir sual. Bir xal dəyərində. Onları əsasən Qviniyaya, Avstraliya və Braziliyada hasil edirlər. Amma adını fransız kəndi olan Lebo'dan alıb. Söhbət nədən gedir? Vaxt. На что это похоже? На их шоу. Их выпускают в Австралии, в Гвинее, еще в Гарамбе. Но имя... Лебо. Австралия говорит, Мемига. Гвинея. Лобья? Зачем? Ну пусть будет. Норм Цемент. Рустам Бабаев чалышсын. Сөзін дүзі. Лобья. Йох. Yox, yəni Azərbaycan lobyasının adını gedib Fransanın kəndindən götürməyəsi deyil. Mega sığorta düşür. Mega sığorta, buyurun. Zəhmət olmasa sualı təkrar edəsiniz. Sizin üçün? Komanda üçün, mənim üçün, bəli. Onları əsasən Qviniyaya, Avstraliya və Braziliyada hasil edirlər. Amma adını fransız kəndi olan Lebo'dan alıb. Söhbət nədən gedir? Nədən? Bu miraqdan. Boksitlər, alüminium filizi öz adını bu cür alıb. Növbəti sual iki xal dəyərində. Bosfor çarı, fərnək heç də məşhur deyil. Amma hamı bu çar üzərində qələbə haqqında məlumatı eşidib. Bu məlumatı deyə bilərsinizmi? Vaxt. Norm Cement komandası, buyurun. Əlvan Abdullah. Eşidirəm, Əlvan. Məncə, Veni, Vidi, Vici. Bəli, gəldim, gördüm, qələbə çaldım. 4-3 hesabı ilə hesabı irəli keçirsiniz. Məhz ona Qay Yuli Sezer qalib gəlmiş və bu xəbər məhz bu, belə deyək, şuarla yayılmışdır. 4-3, növbəti sual bir xal dəyərində. 1915-ci ildə Rigli şirkətinin təsisçisi reklam məqsədi ilə 1,5 milyon imkanlı ailəyə istehsal etdiyi saqqızları göndərdi. Mənə deyə bilərsinizmi? O, bu ailələr haqqında məlumatı hardan götürmüşdü və nəyə görə fikir gəşirdi ki, onların gəliri yüksəkdir? Vaxt. Buyurun, mega sığorta. Cavab verir, verəcəm. Rövşən Məranski. Eşidirəm, Rövşən. O, bunları telefon kitabından götürmüşdü və 1915-də yalnız varlıların telefonu ola bilərdi. Bəli, bu cavabı ilk saniyədən Malik Ramazanzadə verir. Fərid, düyməni niyə sıxmadı? Necə oldu? Elə alındı da olanda olur da, indi oynayırıq. Elə alınmalı deyildi, hesab 4-4-dir, indi səhv etmək vaxtı deyil. Rövşən. Siz bildiyimə görə hüquqşünas çalışırsınız. Harada? Bakıda? Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvüyəm. Vəkiləm. Alqışlayaq. Çünki adətən çox şadam ki, vəkilləri ancaq məhkəmə zallarında yox, həm də bizim oyun zalında görürük. Bakı şəhəri 13 saylı hüquq məsləhətxanası. Gələcəyəm, gələcəyəm yanınıza, boşanamda. Növbəti sual bir xal dəyərində. Bu sual isə həll edici ola bilər. Odur ki, əlimdə olan iki sualla mən müstəqil hakimlərimizə yaxınlaşam. Rəşid, sizdən kömək istəyirəm. Hansı sualı verim? 1994-cü ildə milyonlarla televiziya tamaşaçısı Matues de Andrade Gama de Oliveira'nın doğulduğunu necə bildilər? Bunu göstərin. Vaxt. Norm Cement komandası. Bu suala Tural Cəfərov cavab verir. Tural? Biz hesab edirik ki, bu jesti göstərmək istəyirəm. Bəli, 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 əlbəttə olmuşdur. Biz jestlə Braziliyanın Bebeto futbol üzrə dünya çempionatının gəldiyini qeyd etmişdik. Bravo! 5-4 Norm Cement ringdə qalır. Mega sığorta komandası isə parlaq oyunlarına baxmayaraq masanı tərk edirlər.
və bəlkə də növbəti ayda yenə görüşdük. Amma hələlik Norm Sement komandası yerində qalır və öz İçəri Şəhər komandasına qarşı iki final döyüşünü gözləyirəm. Bu döyüşlərə qədər isə dincəlmək lazımdır. Musiqili time-out-da qonaqlarımız Samir Rəcəbov və Elxan Çələbi. Qarşılayın. Gecənin yarısı çöldə qardır borandır səngərimin üstündən hər an ölüm şığıyır sən məni gəzləyirsən qucağında körpəmlə Mənə dəyə bir güllər Sən ağlama Körpənin yanağına Axıtma damla damla Gözlərinin yaşını Aramızda dağlar var Cıdırlar var yollar var Məndən ayıram Bu ağır gecələr var Məni indi isidən Sənin məhəbbətindir Güllələrdən qoruyan Körpəmizin səsidir Sən ağlama Körpənin yanağına Axıtma damla damla Gözlərinin yaşını Dönəcəyəm Qapını döyəcəyəm Qucağımda körpəmlə Mən sizi öpəcəyəm Yenə dəniz kənarı Gitaranın sədası Yenə o vaxt olaydı Şeirini söyləyəcəm Sən ağlama Gizlicə sən ağlama Gözlə mənim yolumu Sənə qurban ağlama Ən gecənin yarısıdır Çöldə qardır borandır Mən evə dönəcəyəm Qapımı döyəcəyəm Aztemen'in efirinde Brain Ring verilişidir. Bizim baş sponsorumuz Nar Mobile şirketidir. Dostlar, Azerbaycan'ın en süratle inkişaf eden mobil operatörü Nar Baki 2015 Avropa oyunlarının resmi taraftarı ve telekomünikasyon teminatçısıdır. Bu farktan dolayı onlar büyük gurur hissi duyuyorlar ve inovatif heller ve yenilikleriyle hemşe fergilenen Nar oyunlar vakti de müktelif yeni kampanya ve aksalar teşkil edecek. Verilişimizin maliye sponsoru ülkemizin en aparıcı banklarından olan Kapital Bank'tı. Kapital Bank da Avropa oyunlarının taraftarıdır. Bank Azerbaycan'ın bütün rayonlarını ehate eden 89 filialı ve 6 şöbesiyle
hər zaman xidmətinizdədir. Bizim müstəqil hakimlərimiz bilavasitə adlı çəkdiyim müəssisələri təmsil edirlər. Narma Bayıl şirkətindən Nigar Arpadaray və Kapital Bankın marketing kommunikasiyaları şöbəsindən Rəşid Saliyev. Hoş gəlmişsiniz. Buyurun, bu axşam qırmızı masa arxasında Norm Sement komandasını görürük. Qələbə əzmi onları tərk etməyib və iki final döyüşünü keçirmək üçün onlar İçəri Şəhər komandasını yaşıl masaya dəvət edirlər. Ənvər Zeynalzadə, Elnur Qasımzadə, Cavid Bədərbəyli, Tural Sultanov, Talih Əhmədov və komandan kapitanı Ruslan Mirzəliyev yaşıl masa arxasında yerlərini alırlar. İki final döyüşü keçiriləcək. Qalib komanda, başa düşdüyünüz kimi, may ayının finalçısıdır. May ayının çempionu isə, başa düşdüyünüz qədəri ilə Kubok uğrunda mübarizə aparmaq haqqı əldə edir. İki döyüş hesab bərabər olarsa əlavə suala ehtiyac duyulacaq. Ayın qalibləri Narma Bayıldan xatirə suvenirləri əldə edəcəklər. Biz böyük səbirsizliklə odur ki, ayın qalibini gözləyirik. Beləliklə, birinci final döyüşü 5 xala qədər oynayır. Hesab 0-0, 1 xal oynanılır. 2013-cü ildə Rumın Valentin Buanta bankomatların fırıldaqçılardan qorunması üçün yeni müdafiə sistemini ixtira etdiyinə görə mükafat aldı. Nəyə görə o bu mükafatı 2017-ci ildə götürə biləcək? Vaxt. İçəri Şəhər komandası, buyurun. Buyurun. Ona görə ki, o çox güman ki, həbs olunub və türmədədir. Bəli, çünki o bankomatlarla fırıldaqçılığa görə həbsxanada yatır. Elə ona görə də bu cihazlardan başı yaxşı çıxır. 1-0, növbəti sual yenə bir xal dəyərində. Vankuverdə olimpiyada zamanı Alman idmançısı David Möller dişini necə sındırmışdı? Vaxt. Bu dəfə Norm Sement bilir. Tural Cəfərov cavab versin. Buyurun, Tural. Komanda belə hesab edir ki, o medalı dişləyərkən dişini sındırmışdı. Bəli, o öz medalını dişləyəndə bunu etmişdi. Fotoqraflara poz verərkən ədəbazlığı imkan vermədi. 1-1, növbəti sual bir xal dəyərində. Heyvanları müalicə edən xeyirxah Dr. Doolittle haqqında uşaq nağılında tutuquşu Polineziya Dr. Doolittle-a nə öyrədirdi? Vaxt. Bu dəfə ilk saniyədə. Cavid Bədəlbəyli cavab verir. Heyvanlarla danışmaq, heyvanların dilini. Tutuquşu insan kimi danışa bilirdi və doktora heyvanların dilini öyrədirdi. 2-1 ilk saniyədə doğru cavab. Halbuki Cavid risk edirdi ilk saniyədə. Bir xal daha. Bir romanda İngiliz diversantları Yunan balıqçıları qismində qayıqla Almanlar tərəfdən zəbt edilmiş adaya gedirlər. Onların qarşısına Alman kateri çıxır və dayanmağı əmr edir. Nəyə görə? Almanların əmrini eşidən gənc və təcrübəsiz diversant az qala bütün tapşırığı məhv edəcəkdi. Almanın verdiyi əmrdə qeyri-adi nə var idi? Vaxt. Yaşıl masa, buyurun. Kim cavab verir, Ruslan? Kim? Bu, Tural Sultanov. Tural, eşidirəm sizi. Bəlkə onlar alman dilində dedilər. Bu isə əgər Yunan balıqçısı o başa düşməməli idi onları. Amma o elə bir ki, başa düşdü və... Özünü ələ verdi. Bəli. Yox, belə deyil. Komanda ona görə Ruslanın üstünə düşmüşdü ki, düyməni sıxma. Norm Sement düşünür. Yunan dilində olmazdı da. Əmirdə nə var idi? Əmirdə şəhs pustaq ətribət ni sporti. Qarajal, što может заставить... Yunan bayrağı. Yunan bayrağı. Fatih, zəhmət olmasa Malik Ramazanzadə üçün sualı təkrarlayın. Görək Malik rəqiblərinizin səhvini düzəldə biləcəkmi? Bir romanda İngiliz diversantları Yunan balıqçıları qismində qayıqla Almanlar tərəfindən zəbt edilmiş adaya gedirlər. Onların qarşısına Alman kateri çıxır və dayanmağı əmr edir. Nəyə görə? Almanların əmrini eşidən gənc və təcrübəsiz diversant az qala bütün tapşırığı məhv edəcəkdi. Yəni, Almanın verdiyi əmrdə qeyri-adi nə var idi? Bəlkə əmr ingilis dilində idi və onlar fərz edirdilər ki, sadə Yunan balıqçıları ingilis dilini bilməməlidirlər, amma bunlar özlərini bildirdilər bu şəkildə. Sadəcə Alman ingiliscə əmr vermişdi. Bəli, belədir. 2-2. Hesab bərabərləşdi. Birinci final döyüşündə hesab bərabərləşdi. Yenə bir xallıq sual. Linux əməliyyat sistemində Google quşu adlı proqram var. Bu, hər saatin başında işləyən adi saatdır.
Bəs nəyə görə bu proqram hər bir kompüterdə mütləq şəkildə CD və DVD-ni oxuyan qurğu olmasını tələb edir vaxt? Norm Sement komandası elə ilk saniyə. Murat Namazov. Eşidirəm. Belə bir versiya var ki, saat tamam olanda CD açılıb bağlanır. Bəli, elə olur. 3-2. Bəli, belədir. Çünki ququ quşu olan saat da eynən quşun saatin içindən çıxıb girməsinə ehtiva edir. 3-2. Növbəti sual bir xal dəyərində. Ruslan, bir şirkət reklam plakatında üstündən xətt çəkilmiş bu simvolları yerləşdirib. Truba nəfəs aləti, külək, yağış və istilik batareyası. Bu şirkət nə satırdı? Vaxt. Нельзя звучать. Я не сесть салмалу. Сесть салмалу. Я шури обума. Изолента. Изолесель. Норм цемент командасы. Ким жавабир? Эльван Абдулла чалышсын. Буйурсун. Бәлкі изоляция сатыр. Сестер гәлмәсін. Яғыш сәсі, турба сәсі. Изоляция материаллары. Яқынлаштыз, амма башка бір шейдік. Гәлін гөре içәрі шәр тапыр мы? İstilik bataryası da değil mi? Pencere, pencere. İstilik bataryası. Pencere, pencere. Pencere, pencere. Tural Sultanov için zahmet olması sual. Ruslan, bu truba nəfəs aləti, küləy, yağış və istilik bataryası üstündən xərç çəkilir. Bu reklam plakatının sağ aşağı küncündə olan şirkət nə satır? Pencere. Nə? Pencere. Bəli, plastik pencere. Tamamilə doğrudur. 3-3. 3-3. Əgər tamaşaçılarımızda biraz tərəddüd yaransın, niyə pəncərə? Tural yəqin ki, izah etməyə hazırdır. Buyur, Tural. Çünki səs gəlməsin, soyuq buraxmasın, isti saxlasın. Evi isti saxlayır, bayra qoymur çıxmağa və səs güyü də ən əsası keçirmir. Növbəti sual bir xal dəyərində. Bir jurnalist bu sözləri nə haqqında dedi? O, obyektiv deyil, subyektivdir. Baxdım. İçəri şəhər komandası, buyurun. Tural Sultanov. Tural. Kamera haqqında. Əslində o obyektiv çəkməlidir, amma subyektivdir. Komandanıza daha bir xal gətirirsiniz. Daha bir sual, bir xal dəyərində. Amma bu sual həll edici də ola bilər, ha? Odur ki, müstəqil hakimlərimiz sual seçir. Hansı it cinsinin adı Eskimo sözünün təhrif edilmiş formasıdır? Vaxt. Şəri şəhər komandası. Sanki indi qalib mi gələcəksiniz bu döyüşdə? Elnur Qasımzadə. Elnur Qasımzadə deyəcək. Olsun Husky. Husky, doğrudur. 5-3 Eskimosları və onların izlərini belə adlandırırlar. İlk döyüşün qalibi İçəri şəhər komandasıdır. Növbəti döyüş isə onlara bu qələbənin necələrə fundamentini bərkitmək üçün lazımdır. May ayının çempionu adı uğrunda bu döyüşdə də qalib gələrlərsə, İçəri şəhər komandası kubuk uğrunda oynayacaq. Yox, əgər bunu Norm Sement komandası bacararsa, onda bu döyüşün qaliblərinin hesabında hərəyə bir xal olduğundan bugünkü verilişin nəticəsində bircə sual həll edəcək. Ümid edirəm o yerə çatmaz və yaxud çatarsa da əslində ona da bir ümid bağlamağa dəyər. Hesab 0-0, bir xal oynanılır. 17-18-ci əsrlərdə Avropaya Yəmənin Mokka şəhərindən nəyi gətirdilər? Vaxt. İçəri şəhər komandası. Elnur Qasımzadə. Qəhvə. Bəli, Yəmənin Mokka şəhərinin adından Kofi Mokka adı yaranıb. 1-0, növbəti sual yenə bir xal dəyərində. İngiliz yazıçısı John Le Carre həm hərbiçi, həm də kəşfiyyatçı idi. O, kommunistlərlə Malayada, Mau-Mau qiyamçıları ilə Keniyada, Yahudilərlə Fələstində, Adəndə isə ərəblərlə mübarizə aparırdı. Bəs o, İrlandlarla harada mübarizə aparmışdı? Vaxt. İrlandiya. Amerika da İrland çox. Norm Cement, buyurun. Elvan Abdulla çalışsın versiyası var. Deyin. Bəlkə İrlanddan ABŞ-da mübarizə aparmışdı. Yox. Yox. Onun sözlərinə görə başqa cür olmuşdu. İçəri şəhər düşürür. İrlandiyanın özündə də. Yox. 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 Yox.
Sualı zəhmət olmasa mənim üçün təkrar edərsiniz. İngilis yazıcısı John le Carré həm hərbçi, həm də kəşfiyyatçı idi və o kommunistlərlə Malayada, Mau-Mau qiyamçıları ilə Keniyada, yahudilərlə Fələstində, adında isə ərəblərlə mübarizə aparırdı. Bəs o İrlandlarla harada mübarizə aparmışdı? İngiltərədə. Onun sözlərinə görə o İrlandlarla hər yerdə mübarizə aparırdı. Növbəti sual 2 xal dəyərində və Norm Cement komandası indi hesabda irəli keçə bilər. 2013-cü ilin iyulun 23-də Britaniyanın Sun qəzeti, adı Günəş mənasına gəlir, bir günlük adını azca dəyişmişdi. Necə və niyə? Vaxt. Norm Cement komandası. Malik Ramazan Zadə. Buyurun. Adı oldu Sun, yəni oğul. Həmin gün... Etmirəmsə, kral ailəsində oğlan doğulmuşdu, ona görə. Bəli, Şahzadə William və Kate'in oğlunun dünyaya gəlməsi münasibəti ilə Sun qəzeti Son adı ilə çıxmışdı bir gün. 2-1 hesabında Norm Cement hesabda irəli keçir. Növbəti sual 1 xal dəyərində. 2010-cu ildə Sankt-Peterburqun əsas teatrları Rusiyanın müxtəlif şəhərlərinə uzun müddətli qastrol səfərlərinə getdilər. Məsələn, Mariinski Perm şəhərinə, Aleksandriski teatrı Novosibirskə getdi. Nəyə görə məhz bu şəhərlərə? Vaxt. Moskva var idi də görə. Yəni orada Norm Cement komandası. Bu suala Elvan Abdullah cavab verir. Sizcə niyə? Bəlkə o doğulduqları teatr xadimlərin doğulduqları şəhərə getmişdi, o Mariinski doğulduğu şəhərə. Yox, elə, yox, belə olmamışdı. Rəqibləriniz düşünür. O şəhərlər. Başqa? Başqa? Əhməd olmasa Cavid Bədəlbəyli üçün sual təkrar edəcəyiz. 2013-cü ildə Sankt-Peterburqun əsas teatrları Rusiyanın müxtəlif şəhərlərinə uzun müddətli qastrol səfərlərinə getdilər. Cavid, Mariinski teatr Perm şəhərinə getmişdi. Aleksandriski teatr Novosibirskə. Nəyə görə məhz o şəhərlərə gedirdilər? Nə ilə bağlıdır? Bəlkə həmin şəhərlərdə eyni adlı teatrlar mövcuddur. Yəni, Mariinski getmişdi başqa şəhərdəki eyni adlı Mariinski teatrında. Teatrda çıxış etməyə. Əslində, biraz başqa cür olmuşdu. Bizim daha vaxtımız qalmadığı üçün elə bu döyüşdə bu sualın cavabını deyim. Teatrlar o şəhərlərə, qastrollara gedirdilər ki, 2-ci dünya müharibəsi vaxtı həmin şəhərlər onları bir növ sığınacağa götürmüşdü. Evakuasiya zamanı onlar ora köçmüşdülər. Növbəti sual 2 xal dəyərində və içəri şəhər komandasının hesabda irəli keçmək imkanı yaranır. Siz isə hesab arasında fərqi xeyli artıra bilərsiniz. 4-1 edib. Norm Cement-ə deyirəm. 1998-ci ildə bundan 82 il öncə İsveçdən Sankt-Peterburqa göndərilmiş bir neçə yüz şüşə şərab satışa çıxarılmışdı. Bu şüşələr 1916-cı ildən etibarən harada qalmışdı? Vaxt. Buyurun, Norm Cement. Bu suala Tural Cəfərov cavab versin. Tural, cavabınızı deyin. Komanda belə hesab edir ki, bu Olimpiya komitəsidir. Yox, səhv cavabdır. İçəri şəhər düşünür. Buyurun. Zəhmət olmasa yenidən Cavid Bədəlbəyli üçün. Cavid, bu sualda barəsində danışılan şərab şüşələri 1916-cı ildən bəri harda qalmışdı? Fərz edək ki, batmış gəmi ilə birlikdə dənizin dibində qalmışdı. Bəli, belə olmuşdu. Birinci Dünya Müharibəsi zamanı İsveçdən Sankt-Peterburqa şərabı aparan gəmi Alman sualtı qayığı tərəfindən batırılmışdı. 98-ci ildə isə dalğıçlar şüşələri batmış gəmidən çıxarmışdılar. İndi özünüz təsəvvür edin, nə baş verdi? Hesabda irəli keçdiniz, 3-2. 1912-ci il olimpiadası zamanı Amerikalılar israr edirdilər ki, onların qadın idmançıları uzun ətəklərdə çıxış etməlidirlər.
Hansı idman növündə Amerika Birləşmiş Ştatlarının qadınlar üzrə yığması yarışdan imtina etməli oldu? Vaxt. Norm Cement, kim cavab verir? Murad Namazov çalışsın. Murad? Üzgüçülük. Bəli, üzgüçülük. 3-3. Hesabı bərabərləşdirdik. İndi sizə qələbə çox lazımdır. Daha bir sual. Yapon bayramlarının adındakı mi hieroqlifi görmək deməkdir. Məsələn, payız bayramı Tsukimi, yəni aya baxış. Yaz bayramı Hanami isə Sakura gülünə baxış deməkdir. Bəs Yukimi bayramı zamanı yaponlar nəyə baxırlar? Vaxt. Norm Cement. Əlvan Abdulla. Eşidirəm. Bəlkə bu qışdır, qara baxırlar. Bəli, qara baxırlar. 4-3 hesabda siz irəli keçdiniz. Daha bir sual. Bir xal dəyərində. Qüçdəki bir ərəb restoranı gələnlərə 50% endirim etməyə hazırdı. Bunun üçün nəyi söndürmək lazımdır? Vaxt. Norm Cement komandası, buyurun ilk saniyədə, buyurun, buyurun. Telefon. Telefonu, bəli, bəli, mobil telefonu. 500. Norm Cement komandası final döyüşlərinin hesabını bərabərləşdirir. Həmişəki kimi bu komanda sanki o uçurumun lap qırağında oynayır və indi həmin o uçurumun qırağındayız. Görək, kim kimi bu uçurumdan ata biləcək? May ayının çempionu İçəri Şəhər komandası yoxsa Norm Cement olacaq? Həlledici sual və bu sualın seçimini müstəqil hakimlərimiz ortaq qərar verib etməlidirlər. Bu olsun. Sual belədir. 17-ci əsrdə yaşamış alim Christopher Shiner nəyin üzərindəki ləkələri səhvən kiçik planetlər hesab etmişdi? Vaxt. İçəri şəhər, kim cavab verir? Cavid Bədəl. Cavid, eşidirəm sizi. Günəşin üzərindəki ləkələri. Cavid xüsusi artıq ağır rejimə keçib ayaq üstə oynamağa başlayır və bu dəfə də suala doğru cavab verir. O günəşi öyrənirdi. Teleskopun qeyri-mükəmməlliyinə ona elə gəlirdi ki, günəşdəki ləkələr planetlərdir. 17-ci əsr, özünüz fikirləşir. İçəri şəhər komandası qalibdir. Ənvər Zeynalzadə, Elnur Qasımzadə, Cavid Bədərbəyli, Tural Sultanov, Salih Əhmədov və komanda kapitanı Ruslan Mirzəliyev isə May ayının çempionlarıdırlar və onlar kubuk uğrunda mübarizəyə qatıla biləcəklər. Təbrik edirəm. Verilişimizin baş sponsoru NAR bu ayın qaliblərini təbrik edir və onlara daha yüksək nailiyyətlər arzu edərək xüsusi hədiyələr təqdim edirlər. Mən bir də deyirəm ki, Azərbaycan İstiqlal Klubları Statusu kubuk uğrunda mübarizə aparmaq hüququnu İçəri Şəhər komandası qazanır. Müstəqil hakimlərimiz NAR Mobile şirkətinin ictimaiyyətlə əlaqələr şöbəsindən Nigar xanım Arfa Darayı və Kapital Bankın rəqəmsal münasibətlər. Bu, mən bildiyimə görə Rəşid, internetdə olan sosial hesablar rəqəmsal və digər rəqəmsal marketinglə bağlıdır işiniz. Çox maraqlı, sizinlə tanış olmağa çox şad olduq. Bugün bizimlə müstəqil hakimlərimiz də oldu və məncə hər şey qayda qanunla keçdi. Bir həftədən sonra görüşərik, çox maraqlı olacaq. Ringdə sizinlə mən idim, DJ Fadil. Sağ olun. Qocaman zirvələrini alıb qara buludlar Vətən uğrunda ölməyə hazırıq biz aydaqlar Qocaman zirvələrini alıb qara buludlar Vətən uğrunda ölməyə hazırıq biz aydaqlar Çinində daşıyanlar Gözyaşları gözlərində əbədi vuruyanlar Daimə ağrı ayrılıq iki
əgər düşmənə və səndən pay olmalıyım.